Babalarımız min illər boyu göyçə deyilən coğrafi məkanda yurt yuva qurub. Göyçə qayalarında, daşlarında əzəli izlərini qoyub. Ələskərlər, alılar, miskin abdallar nəfəsi dumduru bulaq suyu kimi bu torpağa hopub. Buğlu yurdun hər addımı Qorqud dədədən xəbər verir. Göyçə gölünün ətrafında 110 kənd olub. Hamısı da türk kəndləri olub. Yalnız sonralar orada iki kənd olubdur. Biri Çubuqlu, onu da adı türkdür. Onlar da türk adıdır, oraya gəlmədilər. Yurt yeri kimi çox nadir, özünə məxsus təbiəti olan, gözəl dərə deyilən bir, güney deyilən bir, həm güney, həm dərəsi dağları yaylağı olan nadir bir ərazidir. Çönlüm qaranquş tək uçub qoynuna, gəzir hər yamacı, hər yalı yaylaq. Ruhum təzələnir, məst olur ürək, görəndə bu çağı, bu halı yaylaq. Kək otu, qırxbuğum, qaymaq çiçəyi, bənövşə, qan təpər, qızlar örpəyi, qoyun mələşməsi, çoban tütəyi, çəkir uzaqlara xəyalı yaylaq. Çıxartsın köynəkdən ələsgər sazı, genə coşa gəlsin eşqi avazı, tərifləsin bu al yaşıllı yazı, unutma bu böyük kamalı yaylaq. Dənizdən 2500 metrlikdə Göyçə gölü yaranıb. Allaha qurban olum, Allah öz yaxınında yaradıb bu gölü. Onun bütün nimətləri, insanları, torpağı, havası, suyu, hamısı demək olar ki, Allahın özünün nəzarət altında olur. Yenə düşdüm qucağına körpə tək. Məni öz nuru ilə bələdi Göyçə. Açdı qollarını, bastı bağrına. Nə gözəl dayədir, lələdir Göyçə. Göyçəkdir camalı, göyçəkdir adı. Ana dadı qədər şirindir dadı. O mənim gözümdə bütün dünyadır. Dünyanın gözündə gilədir. O leyli misallı, o dilbər yanaq, olmuşuq məcnunu, nə deyək danaq, qoynunda əliyə dedilər qonaq, gözündən ot kimi ələdik. Axşam sabah çeşmə, sənin başına bilirsən müneşə canlar dolanır. Billur buxaq, lalə yanaq, ay qabaq, şahmar zülfü pərişanlar dolanır. Afərin xudanın haqqı sayına, camalları bənzər bayram ayına. Belə gözəllərin xaki payına, mənim kimi çox qurbanlar dolanır. Gördüyüm gözəlliyim bizə bildirir, qaş oynadır, xəstə könlüm güldürür. İşvey naz ilə adam öldürür, qəmzəsində nahaq qanlar dolanır. Adım Ələsgərdir, Göyçə mahalım. Dolanım başına mən qadan alım. Hüsnün şöləsinə xəstə xəyalım, pərvanədir şəmistanlar dolanır. Ulu göyçə bir qopuzun tufanı, çənli beldən qovub tökər dumanı, səndə yaşar dədəm Qorqud gümanı, bu uğurun xeyr olsun, şad olsun, dünya boyu bu ad sənə ad olsun. Ulu Göyçə torpağı zaman zaman böyük sənətkarlar, dahi şəxsiyyətlər, müdrik insanlar yetişdirmişdir. Bəzən elə hesab olunur ki, Göyçə də yalnız aşıqlar məkanıdır. Göyçə aşıqlar yetişdirmişdir. Əlbəttə buna şübhə ola bilməz. Göyçə çox böyük, yəni türk dünyasının ən böyük aşıq yurtlarından biridir. Aşıq sənətinin beşiklərindən biridir. Lakin Göyçə bir çox sənət adamları, başqa-başqa elm adamları, müdriklər, həm də qəhrəmanlar yetişdirmişdir. Bu dahi şəxsiyyətlər arasında mən xüsusilə səxavətli, el qədri bilən, elinin obasının seçilmiş adamlarından olan Zorlu Səməd ağa çox böyük işlər görübdü. Məşədi İsa, Mirzə bəylər olubdu, Hacı Əli Şağa, Zərzibilli Pullu Məhərrəm olubdu. Pullu Məhərrəmin də
çok sıhhavetli, aynı zamanda varı dövləti olan bir şəxs olubdu. Demek o üçtaşlar deyilən əraziden kəndə o vaxt, o dövrdə su çəkdiribdi. Yayda yaylağımdır, qışda oylağım. Yazda seyrəngahım bu dağlar mənim. Köçürü bellərim payız ayları. Gözüm görüb, könlüm, hey ağlar mənim. Bir yağut yanağlı yahsemen xallım. Dəhanı köfsərlim, ləbləri ballım. İlə ilqar verib leylimi saldım. Onçu məskənimdir bu dağlar mənim. Kamilovçu itirəndə maralı, kəsilər aramı, səbri qəralı. Ələskərəm, düşdüm yardan aralı, çəkildi sinəmə bu dağlar mənim. Hacı söyün bulağı, pirin döşüb buzarqallı yayları. Baldırqallı yayda qarın yatağı. Bu yerlerden kimler gelip, kim keçib, kim adalıb, kimler qalıb, kim köçüb. Göyçənin zəngin tarixi var, ənənəsi var. Göyçə deyəndə Göyçə mahalı gözlərimizin önünə gəlir. Göyçə gölünün ətrafında olan yaşayış məntəqələri gözlərimizin önünə gəlir. Göyçə mahalı Basarkeçər rayonunun kəvəri, qaranlığı, aşağı qaranlıqda deyirlər və çəmbərək. İndiki Krasnoyarsk rayonunu əhatə eləyir. Bu diyarda Xətayının qılıncı, telli sazın şirin dili olubdu. Şiş qayalar igidlərin balıncı, bu torpaqda Göyçə gölü olubdu. Məndən ötürü burada sevan yoxdur, yox. Torpağımız qıyma-qıyma dorğanıb, sinəmizə yad gülləsi dəyibdi. Bir oba var qədim Qazaq elində, babam ona kərbansara deyibdi. Məndən ötürü bir icevan yoxdur, yox. Zəngəzurun saçlarına düşübdən bu fəlakət tariximin inadı. Dərələyə silinər mi tarixdən? İravandı İravanın ilk adı. Məndən ötürü bil Yerevan yoxdur, yox. Məndən ötürü Oğuz dilli min oba Göyçə adlı bir arzu var, dilək var. Məndən ötürü Vedi basar Ağbaba, Dərə çiçək, Zəngi basar Pəmbək var. Məndən ötürü Ermənistan yoxdur, yox. Bir millətin, xalqın tarixində, mənəvi həyatında əbədi və silinməz iz ən əvvəl babaların qoyduğu izdir. Onu qoruyanlar öz dilini, adətini və torpağını qoruyur. Yüzillərlə bizə olan baskılar, mənəvi təzyiqlər, deportasiyalar, soyqırımlar zamanın ayrı-ayrı kəsiyində xalqımızı sarsıtsa da, bu tarixi haqsızlıqları durum gətirə öz mənəvi dəyərlərimizi qoruya bildik. Amma İtirdiklerimiz de az olmadı. Göyçə benim kalbimde, yüreğimde, vücudumda yaşayır. Göyçə'de biz çok zengin bir adet enene koyduk geldik. Göyçə zaman zaman Ermenilerin işgalinde olsa bile hiç vakit öz adet enelerine nakalef çıkmayıp dede babadan gelen bütün adet ənənələri qoruyub saxlaya bilmişdi. Toy məclislərində, yas məclislərində böyüklərə hörmət, Göyçə təkcə aşıq mədəniyyətindən seçilmirdi, həm də
Göçenin zengin ziyalılar vardı. Göçerler dəfələrlə göçəni tərk etmək məcburiyyətinə qalsalar da, 7-ci qatına qədər atillaların, dəli domrulların, banu çiçəklərin nəfəsini göçənin göyləri özündə saxladı. Sazın sehrini, analarımızın laylalarını, ulu göçə dağları, zərif çiçəkləri kimi öz sinəsində qoruyub saxladı, əzəli övladlarını öz yurtlarına qaytardı. Bugün isə göylər, dağlar qədər müqəddəs olan Dədə Ələsgərlərin, Miskil Abdalların ruhları keşiş çəkir göçədə. Keşiş çəkir ki, murdar nəfəslər o torpağın paçlığını pozmasın. Murdar ayaqlar göçə ülviyyətini ayaqlamasın. Göçəyə gedən yol heç bir millətə şəriki olmayan sazın ilahi səsinin və sözün sehrindən yaranan hikmətdən keçir. Şuşamızdan, Kəlbəcərimizdən İrəvana göçəyə gedən yollar açılanda, Topoşanda, Sarı Nərdə, Azərbaycan bayrağı dalğalananda göçə niskili bizi tərk edəcək. Dədə Ələsgər ocağında analarımız beşik başında layla deyəndə, neçə illər nəfəsimizə həsrət qalan illərimizdə saz, zurna səsi gəlindən sonra göçə həsrəti əriyəcək. Göçə deyəndə hər şeydən qabaq sazımızın ilahiliyi, türk sözünün sehri xatırlanır. Göçənin mənəvi yaddaşından, Qorqud dədənin köynəyindən keçib ilahiləşən sazımız zamanın gərdişində neçə baskılara, təzyiqlərə tab gətirib, ancaq öz müqəddəsliyini saxlaya bilib. Göyçənin göyləri və dağları kimi Dədə Ələsgərin nigeran ruhu, qərib qalan məzarı, bir də qoyub getdiyi ədəbi irsi göyçəyə sədaqətli qaldı. Ələsgər hər şeiri ilə qala qurdu. Əsrlər keçəcək, Dədə Ələsgərin qoyub getdiyi mənəvi dəyərlər, o torpaqda yarananlar yenə göyçənin, İravanın sədaqətlə keşiyini çəkəcək. Ağ yalın qaşından endim göyçüyə, Zodda qarşıladı ağayar səni. Doğma balası tək bastı bağrına, Söz söhbət qoxulu bir diyar səni. Getdin qulluğuna qul Ələsgərin, Usta Abdullanın, Mirzə bəylərin, Məmməd Hüseyin təksinə dəftərin, Yormadı yolunda ruzigar səni. Qərbi Azərbaycanın olan vətəndaşların yadından heç vaxt o torpaqlar çıxmayacaqlar. Heç vaxt ümidimizi itirməməliyik, çalışmalıyıq ki, biz bu torpaqlara qayıdaq. Diplomatik yolla, ən önəmlisi iqtisadi yolla. Mən inanıram ki, biz havasında göyçəyə qayıdacaq. Biz göyçəni mütləq gedib görəcəyik, onun o təmiz, saf sularından içəcəyik. Mübarək göyçə adını təkcə qəlblərdə yaşatmamalıyıq. Onu nəinki tarixdən, Qafqaz coğrafi məkanından silinməsinə imkan verməməliyik. Bu mahalın yurtlarında əzalı övladlarının göyçə adət ənənələrini yenidən yaşaması üçün çalışmalıyıq. Nə qədər göyçəlilər yaşayır, göyçə də yaşayır və göyçəyə qayıtmaq ümidi də yaşayır. Biz də sizdən göyçədə görüşmək ümidi ilə ayrılırıq, hörmətli tamaşaçılar.